Qəbələ rayonunun tikanlı, abırıq və duruca kəndləri ərazisində dağlıq masivində yanğın baş verib. Alovun əhatə etdiyi ərazi hündür və sərt yamaçlar olduğundan yanğın söndürənlərin maşınların əraziyə qalxması mümkün olmayıb. Əl əməyindən və Fövqəladə Hallar Nazirliyinin helikopterlərindən istifadə edilmək həyata keçirilən intensiv tədbirlər nəticəsində alov günorta saatlarında lokallaşdırılıb. İlkin hesablamalara görə hadisə nəticəsində 10 hektara yaxın ərazidə qurut və kol örtüyü yanıb. Hazırda yanğının tam söndürülməsi istiqamətində işlər davam etdirilir. Oğuz rayonunun Xaçmaz kəndi ərazisində baş verən yanğın isə saat 14 radələrində söndürülüb. Nəticədə 0,5 hektar ərazidə qurut və kol örtüyü yarasala düşüb. Yanğınların hansı səbəbdən baş verdiyi və dəymiş ziyanın həcminin müəyyən olunması məqsədi ilə araşdırma aparılır.